Başka bir zikirdir. La ilahe illallah ve la na'budu illa iyyah. Muhlisina lahuddin ve lev kerihel müşrikun. Böyle bir zikirdi. Ayda 1000 dəfə. Tərcüməsi də yazılıb baxarsınız. Vaxtı çoğalmaq üçün, almamaq üçün tərcümə eləmirəm. Ayda 1000 dəfə bu zikri kimdirsə, bir ayda 1000 dəfə. Allah onun əməl dəftərinə 1000 illik ibadətin savabını yazar. 1000 il sanki ibadət eləmişsən. Bu bir məsələ. Digər məsələ salavat deməkdir. Bu ayda çoxlu əməllərdən biri salavat. İmkanınız var Peyğəmbərə deyin salavatı. Salavatı çoxaldın. Sədəqə vermək. Sədəqə vermək. Bu ayda çox tövsiyə olunub. Nə qədər bacarsınız sədəqə verin. Sükut eləmək, susmaq. Bu ayın tövsiyələrindəndir. Bacardığınız qədər susmağa meyilli olun. Lazım olan yerdə danışın. Lazım olan yerdə susun. Susmaq özünün inayəti var. Və bir də tövsiyə edirəm sizlərə ki, onlar ki, anaları, ataları narahatdır, onlardan küsüb, eşitsin qardaş bacıların, indi, elə bugündən ana, ataların narahatçılığını həll eləsinlər. Onlar onlardan razı qalsın və bu ay ana, ata narahatçılığı ilə insan daxil olsa, bərəkətin görməz. Oxuyub deyirəm sizə, bərəkətin görməz. Onlar ki, ataları, anaları dünyaların değişib uşaq ikən, cavanlıqda incidib, onlar bir salavat deməklə, qəbir üstünə getməklə, müəyyən zikirləri onlara hədiyə eləməklə onu aradan apara bilər. Bismillahirrahmanirrahim. Şəban qəməri təqvimin 8-ci ayıdır. Hədislərdə bu mübarək ay Həzrəti Muhammed salavatullahın ayı kimi qeyd olunur. İslam Peyğəmbəri buyurur, hər kim mənim ayımda bir gün olsa belə oruç tutsa, cənnət ona vacib olar. O Həzrət Salavatullah bu ayı axıra kimi oruç tutar və orucularına fasilə vermədən mübarək Ramazan ayının orucunu tutmağa başlayardı. Bu ayın əsas bəyənilən əməlinin oruc olması təsadüfü deyil. Şəban özündən öncəki Rəcəb ayı kimi müqəddəs Ramazan ayına müqəddimədir. İlahi ziyafət və ibadət ayı sayılan Ramazan ayına mənəvi və fiziki baxımdan hazır olmaq üçün Allah Rəcəb və Şəban aylarında oruç tutub, bağışlanmaq diləməyi tövsiyə edir. Bu aylar bəndə üçün bir fürsətdir ki, Rəbbinin mübarək Ramazan ayında dəvətinə ləyaqətlə cavab verə bilsin. Həzrət Rəsulullah bu ay başlayandan Ramazan ayına qədər fasiləsiz hər gün oruç tutardı. Həzrəti Əli əleyhissalam buyurur ki, hər kim Allaha daha yaxın olmaq üçün, Peyğəmbəri salavatullahı sevdiyini göstərmək üçün Şəban ayında oruç tutarsa, Allah onu özünə yaxın edər. İmam Səccad əleyhissalam Şəban ayı daxil olduğu zaman səhabələrini toplayar və onlara belə buyurardı. Kim Şəban ayını Rəsulallaha olan sevgisindən ötəri və Allaha yaxınlaşmaq üçün oruç tutsa, Allah onu sevər, öz ikram və ucalığına yaxınlaşdırar və cənnəti ona vacib edər. Bu ayın xüsusi günləri Şəban ayının 3-cü günü İmam Hüseyn əleyhissalam dünyaya gəlib. Şəban ayının 4-ü Həzrəti Əbülfəzlil Abbas əleyhissalamın doğum gününə təsadüf edir. Şəban ayının 5-i İmam Zeynəl Abidin əleyhissalamın mövlud günüdür. Şəban ayının 11-i İmam Hüseyn əleyhissalamın sevimli övladı Kərbəla qəhrəmanı Həzrəti Əli Əkbərin mübarək mövlud günüdür. Bu ayın ən fəzilətli vaxtı Şəban ayının 15-i, yəni Nimə-i Şəban bayramıdır. Şəban ayının 15-ci gecəsi və günü xüsusi ibadət vaxtıdır. Bu gecə Qədr gecəsindən sonra ən fəzilətli gecədir. Hədislərdə deyilir ki, Allah bu gecə edilən duaları qəbul edəcəyinə and içib. Bu gecə barəsində Peyğəmbər salavatullah Ayşəyə belə buyurub. Bu gecə ruzilərin bölündüyü, əcəllərin yazıldığı,
və həccə gedəcək insanların siyahısının müəyyənləşdiyi gecədir. Bu gecənin xüsusi hadisələrindən biri də 12-ci imamımız Həzrət Mehdi sahibəl-əsr və zəman əccəlallahu fərəcəhunun doğum günüdür. İmam Məhəmməd Baqir əleyhissəlamdan bu gecənin fəziləti haqqında soruşulduqda o Həzrət belə buyurub: Bu gecə qədr gecələrindən sonra ən fəzilətli gecədir. Allah Taala bu gecədə bəndələrinə fəzil və bərəkət əta edir və onların günahlarını öz kəraməti ilə bağışlayır. Belə isə Allaha yaxınlaşmaq üçün çalışın. Allah Taala öz müqəddəs zatını and içib ki, bu gecə heç bir əli nə qədər ki günah tələb etməyib, öz dərgahından boş qaytarmayacaq. Şaban ayının əməlləri. Seyyid ibn-i Tavuz Allahın Rəsulundan nəql etmişdir: Şaban ayının ilk üç gününü oruç tutmağın və gecə Şaban ayının namazı niyyəti ilə 12 rəkət namaz qılmağın, hər rəkətdə həmddən sonra 11 dəfə İxlas surəsi deyilməlidir. Bu işin hədsiz savabı vardır. İmam Sadiq əleyhissalam buyurmuşdur: Şaban ayının ilk gününü oruç tutan şəxsə behişt vacib olar. İqbal kitabında bu gecə üçün çoxlu namazlar zikr olunmuşdur. Biz onlardan yalnız birini sizin nəzərinizə çatdırırıq. Bu namaz 12 rəkətdir. Onun hər rəkətində həmiddən sonra 11 dəfə İxlas surəsi deyilməlidir. Bu ayda həmçinin mümkün qədər sədəqə vermək, çox sayda salavat demək, Əstəğfirullah və ətubu iləyh deyib Allahdan bağışlanmaq istəmək Şaban ayında Allahın bəyəndiyi əməllərdir. Hər gün 70 dəfə Əstəğfirullah və əsəluhu təvbə, yəni Allahdan bağışlanma diləyirəm və ondan təvbəmi qəbul etməsini istəyirəm demək böyük əməllərdən biridir. Hər gün 70 dəfə Əstəğfirullahəl-ləzi lə iləhə illə huvər-rəhmanir-rəhim əl-həyyül-qayyum və ətubu iləy deməklə Şaban ayında Allahdan bağışlanmaq diləmək digər aylarla müqayisədə sanki 70 min dəfə istiğfar etməkdir. Şaban ayı boyunca 1000 dəfə La ilaha illallah və la na'budu illa iyyahu muhlisina lahuddin və law karihal müşrikun deyən mümin 1000 ilin ibadətinin savabını qazanar. Şaban ayında tövsiyə olunan xüsusi hacət namazı. Şaban ayının hər cümə axşamı günləri, yəni 4-cü günlər 2 rəkat namaz qılmaq, namazın hər rəkətində həmiddən sonra 100 dəfə İxlas surəsi, salamdan sonra isə 100 dəfə salavat deyilməlidir. Bu namazı qılan şəxsin Allah Taala bütün dini və dünyəvi hacətlərini yerinə yetirər. Həmçinin bu ayın cümə axşamı günləri oruç tutub tövsiyə olunub. Rəvayətlərdə qeyd olunub ki, mələklər Allah Taaladan Şaban ayının cümə axşamında oruç tutan şəxsin bağışlanmasını və dualarının müstəcəb olmasını istəyirlər. Nəbəvi xəbərə əsasən, Şaban ayının bazar ertəsində və cümə axşamında oruç tutan şəxsin Allah Taala 20 dünya və 20 axirət hacətini yerinə yetirər. Çox sayda salavat demək, Əstəğfirullah və ətubu iləyh deyib Allahdan bağışlanmaq istəmək Şaban ayında Allahın bəyəndiyi əməllərdir. Hər gün 70 dəfə Əstəğfirullah və əsəluhu təvbə, yəni Allahdan bağışlanma diləyirəm və ondan təvbəmi qəbul etməsini istəyirəm demək böyük əməllərdən biridir. Hər gün 70 dəfə Əstəğfirullahəl-ləzi
La ilahe illa huvarrahmanirrahim. El hayyul kayyum ve etubu ileyh demekle Şaban ayında Allah'tan bağışlanmak dilemek diğer aylarla müqayisede sanki 70 min defa istiğfar etmektir. Şaban ayı boyunca 1000 defa la ilahe illallah ve la na'budu illa iyyahu muhlisina lehu'd-din ve lev kerihel müşrikun diyen mümin 1000 ilin ibadetinin sevabını kazanır. Şaban ayında tövsiye olunan xüsusi hacet namazı. Şaban ayının her cuma akşamı günleri, yani 4. günler, 2 rekat namaz kılmak, namazın her rekatında hamiddən sonra 100 dəfə İhlas suresi, salamdan sonra isə 100 dəfə salavat deyilməlidir. Bu namazı kılan şəxsin Allah Teala bütün dini və dünyəvi hacetlerini yerinə yetirər. Həmçinin bu ayın cümə akşamı günleri oruç tutub tövsiyə olunub. Rəvayətlərdə qeyd olunub ki, mələklər Allah Teala'dan Şaban ayının cümə akşamında oruç tutan şəxsin bağışlanmasını və dualarının müstəcəb olmasını istəyirlər. Nəbəvi xəbərə əsasən, Şaban ayının bazar ertəsində və cümə akşamında oruç tutan şəxsin Allah Teala 20 dünya və 20 ahiret hacetini yerine getirir. Bismillahirrahmanirrahim. Hazreti Resul-i Ekrem sallallahu aleyhi ve alihi ve sellem İmam Ali aleyhisselama buyurmuştu. Men sami arba'ata ayyamin min şa'bana vessa'a aleyhi fir rizqi. Herkes Şaban ayında 4 gün oruç tutarsa Allah Teala onun ruzisini ve ruzi kazandığı vasiteleri genişlendirer. Daha sonra böyle buyurmuştu. Ve men sama khamsata ayyamin min şa'bana hubbiba ilal ibad. Herkes Şaban ayında 5 gün oruç tutarsa Allah Teala onu bendeleri arasında